Amerika bəstəkarı. Bir çox məşhur filmlərin, teleserialların, video oyunların musiqi müəllifi Michael Giacchino. Musiqisi ilə məşhur Hüdud və Sağ Qalmaq seriallarını dünyaya tanıdan bəstəkar Michael Giacchino. Kinematografiyanın bütün janrlarında yaradan, ən tələbatlı bəstəkarı, ən nüfuzlu kino mükafatlarının qalibi Michael Giacchino. Oscar, BAFTA, Qızıl Globus, Grammy, Emmy, Saturn. Michael Giacchino tanınmış Amerikalı bəstəkar, İtaliya əsilli. Bugün dünyada səs salan, tanınmış, bizim sevimli bir çox filmlərin bəstəkarı olan Michael'la 95-ci ildən başlayaraq biz artıq tanış olmağa başlayırıq bir bəstəkar kimi. Michael Giacchino dünya kinematografına müasir tendensiyaları gətirən və ümumiyyətlə audiovizual bir məfhumdan çıxış edərək ekran sənətlərinə yanaşan bəstəkar. Süper Ailə, İcra Olunmayan Misiya 3, Ratatouille, Ulduzlu Yol, Yuxarı, Süper 8, Meymunlar Planeti İnqilab, Yura Dövrünün Sülhü, Hörmüçək Adam Trilogiyası, Batman, Thor, Məhəbbət və İldirim və s. Michael Giacchino 1967-ci ildə New Jersey-də, Riverside şəhərində anadan olub. Uşaqlığı Edgewater Park Township-də keçib. 1986-cı ildə Delran şəhərində Holy Cross Ali Məktəbini bitirib. 10 yaşından təsvirlə musiqini əlaqələndirərək, qondarma soundtracklərlə animasiya kadrlarını yaradırdı. Bu bacarığını görən müəllimi, valideynlərindən onu New York-da vizual sənətlər məktəbinə qoymalarını tövsiyə edir. Giacchino bura daxil olur. Reklam və kino sahəsində təhsil alır. Bu illərdə Universal Pictures studiyasında təcrübə keçir. 1990-cı ildə Nəcib Sənətlər üzrə bakalavr rütbəsi alır. Sonra Juilliard Musiqi Məktəbində musiqi təhsilini davam etdirir. İlk ciddi işi 1997-ci ildə DreamWorks kompaniyasının The Lost World Jurassic Park filminin oyun variantına yazdığı musiqi olur. Bu canlı simfonik orkestrla yazılan, PlayStation-da oynanılan ilk musiqili oyun olur. Bu uğurlu işindən sonra onun DreamWorks-lə əməkdaşlığı davam edir. Böyük orkestrla bir çox məşhur video oyunlara musiqi yazmağa başlayır və oyunlara yazdığı musiqiyə görə bir sıra mükafatlar qazanır. Sonra televiziya sahəsində bir neçə maraqlı işləri olur. Və nəhayət 2004-cü ildə Pixar studiyası ona Süper Ailə bədii filminin musiqisini yazmağı təklif edir. Bundan sonra onun kino bəstəkarı karyerası başlayır. Michael Giacchino yaradıcılığa əslində xırda etüdlər, xırda reprizlər yazması ilə başlamışdı. Yeniyetmə çağlarında və sonra elə oldu ki, Michael Giacchino oyunlara musiqilər yazmağa başladı. Həmin oyunlar həddindən artıq çox populyar oldu dünyada. Çünki Michael Giacchino'nun oyunları müşahidə edən musiqiləri bir növ sanki elektron musiqini xatırladırdı. Polifonik idi, onun özünü ifadə tərzi güclü idi və bu əslində oyunlara olan marağı həm də psixoloji cəhətdən artırırdı. Universal Pictures'ın son 4-cü kursda oxuyarkən praktikaya yolluyor Michael Giacchino'nu və Michael Giacchino həmin o çəkiliş meydançalarında iştirak edir. Həm asistent, həm rejissor köməkçisi kimi və necə filmlər ərsiyə gəlir.
rəssamlar necə işləyir, aktyorlar necə hazırlaşır, hər bir amilə baxır. Və o cümlədən də praktika zamanı da film scoring, yəni partitura yazıları üzrə də təsir alır və musiqiniz çalışır dərinlikdən öyrənsin. Orada çalışan prodüser Michael Giacchino təklif edir ki, bəs biz oyunlar üçün oyun hazırlayırıq, yəni PlayStation təzə çıxır və ilk PlayStation-dır və onun üçün o oyunlar üçün musiqi yazmaq lazımdır. Və Michael Giacchino sevərəkdən və böyük həvəslə ona yanaşır və ilk addımları Michael Giacchino-nun məşhur oyunlar, məsələn, Call of Duty, Medal of Honor, hansı ki bu oyunlar indi ən populyar oyunlardan biridir və o ilk oyunlara musiqi bəstələnmiş bəstəkar olur. Michael Giacchino şübhəsiz ki, kino bəstəkarıdır və biz onun kino fəaliyyətindən danışdıqda əlbəttə, daha çox franşizlərdə çalışdığını qeyd etməliyik. Onun daha çox orkestr musiqisinə və burada isə alətlər olaraq daha çox nəfəsli alətlər, skripka və zərb alətlərini önə çəkməklə filmlərində yaratdığı musiqilərdə bu alətlərə üstünlük vermişdir. Michael Giacchino Marvel studiyası ilə əməkdaşlıq eləyib, eləməkdədir. Marvel studiyası uzun illərdir ki, Disney-in bir qolu kimi fəaliyyət göstərir. Marvel, Pixar və digər animasiya studiyaları kimi, amma Marvel əslində bir kino studiyadır və orada həm musiqi, həm kino, həm animasiya sənəti çox güclüdür. Maraqlı və çox geniş orkestrovkası var. O peşəkar orkestrovka dərsi alır və peşəkar bəstəkarlıq dərsi alır. O cümlədən də digər janrlara da, digər milli musiqi janrlarına maraqlanır. Hətta milli alətlərdə də bir neçəsini ifa etməyə başlayır. Həmin mövzunu dəstələyərkən də özü müəyyən parçanı da ifa edir, həmin o gitarada. Bu animasiya həmin bəstəkara böyük bir uğur gətirir və həmçinin də bu animasiya demək olar ki, çox səs salır və bəstəkarın bir uğurlu işlərindən biri olur və bundan sonra Michael Giacchino bir bəstəkar kimi artıq tanınır və tələbat onun musiqisinə qarşı artır. Hollywood bəstəkarları illüstrativ bəstəkarlardır, xüsusilə mainstream janrında. Onlar hadisəni yaxud personajları illüstrasiya edirlər və bu da çox vacib bir məsələdir. Film Pixar'ın ən məşhur animasiya filmlərindən hesab olunur. Michael Giacchino. Filmin rejissoru Brad Bird, musiqinin filmi yoldan çıxara biləcək ən asan vasitə olduğunu söyləməyi xoşlayır. Onun dediyinə görə, musiqi bir qədər kənara çıxsa, izləyicini yanlış emosional istiqamətə aparacaq. Həqiqətən buna əhəmiyyət verən adamlarla işləmək mənə çox xoşdur. Bəstəkar Grammy-yə layiq görmüş kişilərindən biri Ratatouille animasiyasıdır. Burada da bəstəkar Fransa koloritini, Fransa musiqi koloritini istifadə edir. Əsasən, arxa fonda səslənən vals, yəni ritmik vals abu havasında bir nostalji bir musiqi bəstəlir, Fransa alətlərini istifadə edir. Hansı ki, insan sanki onu düşünür ki, yəni Fransa küçələrində gəzirlər, çaxır içirlər, Ratatouille yiyirlər, yəni fərq etmir. Rejissorun və bəstəkarın konsepsiyası hamısı çox üst-üstə gəlir və sözsüz də izləyiciləri o dünyaya sövq edir.
Burada da çox dinamika var. Disney nəyə görə populyar oldu dünyada? Çünki o əşyalara kinematografik iradə azadlığı vermişdi. Siçan canlıdır, heyvandır və onun cəhdliyini təbii ki, animatorlar Ratatouille-da təqdim edirlər. Məhz Michael Giacchino'nun musiqisi sanki bir növ bu prosesi dinamik həllə çevirir. Xüsusilə o mətbəxtəki onun maceraları. Musiqisində olan müasirlik onu tanınmış rejissorlarla işbirliyinə gətirib çıxartmışdı. Qardaşının onun haqqında verdiyi intervyularından birində bildirirdi ki, onun əslində indi eşitdiyi musiqilər Michael'ın 10 yaşında, 12 yaşında zümzümə elədiyi musiqilərlə üst-üstə düşür. O, həmin musiqilər onun üçün tanış gəlir. Yuxarı filmi Pixar Animation Studiyasında istehsal olunan tam metrajlı kompüter animasiya filmidir. Walt Disney Pictures tərəfindən yayımlanmışdı. Film qoca kişi Carl Fredricksen və Russell adlı balaca oğlanın maceralarından bəhs edir. Michael Giacchino'nun bir çox animasiya studiyalarının kontraktı olduğuna görə əsasən Disney, Pixar və o bəstəkar əsasən animasiya yöntəmində çalışmağa davam edir və onu Oscar yaşadan və qazandıran yuxarı doğru animasiyası, hansı ki, orada da çox melanxolik və gözəl bir lit mövzu gedir və sonradan o mövzunun inkişaf prinsipləri, sonradan orkestral cəhətdən onun zənginliyi çox gözəldir və insanlara sanki nostalji bir abu-hava, nostalji bir əhval yaşadır və musiqi həqiqətən də animasiyanı tamamilə doldurur və özünə məxsus rəng verir. Film Pixar'ın Disney Digital 3D-də yayımlanan ilk filmidir. Michael Giacchino'nun Super Ailə və Ratatouille filmlərindən sonra Pixar'da 3-cü filmidir. Filmdə hər bir personaj hekayənin müəyyən anında dəyişən unikal mövzuya malik olduğu üçün Giacchino hər bir personajın musiqisini yaratmışdır. Kino tənqidçilərinin rəğbətini qazanan film mükafat və nominant sayına görə gözəl və bədheybət filmindən sonra ikinci yeri tutur. Michael Giacchino ən yaxşı orijinal musiqiyə görə Qızıl Globus, ən yaxşı film musiqisi nominasiyasında BAFTA, ən yaxşı soundtrack-a görə Grammy mükafatlarına layiq görülmüşdü. Film ən yaxşı animasiya filmi və ən yaxşı musiqiyə görə Oscar mükafatını qazanır. And the winner is Michael Giacchino for Up. This is the first Academy Award and second nomination for Michael Giacchino. Oh, it's okay. Thank you, guys.
ən qüdrətli prodüserlər və rejissorlar ən möhtəşəm və iri büdcəli layihələrə Michael Giacchino-nu dəvət edirlər. Michael Giacchino. Mənə təklif olunan layihələri seçirəm, çünki onları sevirəm. Yalnız ürəyimdən olanlara razılıq verirəm. Zövq aldığım layihədə pul mənim üçün önəmli deyil. İnsanların iş xatirinə orada olduqlarını hiss eləyəndə mən özümü döyüş meydanında olduğu kimi hiss edirəm və bu işə yox deyirəm. Super 8 rejissor J.J. Adamson, prodüser Steven Spielberg'in Amerika fantastik filmidir. Filmin adı, rejissor və prodüserin uşaqkən istifadə etdikləri Super 8 kino aparatı və 8 mm kino lentinin adından götürülüb. Film maraqlı süjet xətti ilə bərabər, yadda qalan musiqisi ilə də diqqəti cəlb edir. Michael Giacchino digər bəstəkar həmkarlarından fərqli olaraq, müasir və klassik musiqinin vəhdətini tapır. Çünki o bilir ki, bugün tamaşaçının sosial sifarişi nəyədir. Bax, məhz bu xüsusiyyətlərinə görə Giacchino, mən hesab edirəm ki, onun musiqiləri xüsusilə yeniyetmələr, xüsusilə uşaqlar arasında daha çox populyardır. Pixar, Marvel, Disney-in digər studiyaları, DC kimi franşizlər məhz Michael Giacchino-nun musiqisinə, onun xəttinə, onun üslubuna üstünlük verirlər. Bəlkə də bu bir fərdi üslubdur onun üçün. Michael Giacchino. Mənə hər zaman elə gəlir ki, hər bir layihəni istədiyim qədər yaxşı eləmədiyimi hiss edirəm və daha yaxşısını eləmək üçün növbətini səbirsizliklə gözləyirəm. Hər dəfə də ağlımda olan yüksəkliyə çata bilməyə çalışıram. Yerinə yetirilməyən tapşırıq Phantom Protokolu filmi, rejissor Brad Bird'ün macera döyüş filmidir. Bu seriyadan olan filmlərin dördüncüsüdür. Baş rolda Tom Cruise. Filmdə Michael Giacchino'nun soundtracklərindən əlavə, I'm Zed A Kick In The Head mahnısı Dean Martin'in ifasında səslənir. Like the fella once said, ain't that a kick in the head? The room was completely black. I hugged her and she hugged back. Like the sailor said, quote, ain't that a hole in the boat? My head keeps spinning. I go to sleep and keep grinning. If this is just the beginning, my life is gonna be beautiful. I'm sunshine. Bu da bir franşizdir. Onun 8 hissəsi çəkilib. Hətta sonuncu hissəsi Tom Cruise-un iştirakı ilə bildiyiniz kimi bir neçə vaxt, hətta bir neçə il təxirə salındı. Çəkilişlər İtaliyada aparılırdı və 2020-ci ilin mart ayında COVID-19 pandemiyası elan edildikdən sonra bu filmin də çəkilişləri dayandı. Yəni, film koronavirus pandemiyasına nəziyyət çəkdi, amma buna baxmayaraq artıq filmin musiqisi həmin dövrdə hazır idi və Giacchino burada da məhz o sürət, dinamika, daha sonra video oyunlara xas olan elementlər xüsusilə əsas personajın leitmotivi sanki bizə video oyundakı personajı xatırladı. Michael Giacchino. Üzərində işlədiyiniz hər şeyi başqasına təqdim elədiyiniz zaman səhv elədiyinizi görə biləcəyiniz andır. Razılaşa da bilərsiniz, razılaşmaya da. Amma bu mənim üçün daha çox şəxsi məsələdir.
hörümçək adam evə qayıdır. Bunun da musiqisi çox macəra dolu bir xarakter daşıyır. Süper qəhrəmanlara ya Marvel Production-a da uyğun olan bir xarakterdir. Ümumiyyətlə, bəstəkar qarşısına qoyduğu ideyanı və konsepsiyaya çox düzgün yanaşır. Çünki hər bir production-ın, hər bir filmin özünə məxsus və özünün öz kütləsi var və bu kütlə də müəyyən qədər həmin o rəngləri duymaq istəyir. Və bəstəkar da o rənglər çərçivəsində özünə məxsusluğu da qatır və bir bəstəkar olaraq həqiqətən bu bəstəkar Michael Giacchino həyatı və personajları bir oyun kimi görür. Yəni, rənglərlə görür. Bəlkə də onun məhz fantaziya, gerçəklik və oyun arasındakı əlaqəni yaratması məhz bu xüsusiyyətdən irəli gəlir. Batman, yəni yeni çıxmış film, hansı ki Batman trilogiyasından sonra yeni bir nəfəsdir o film. Və o filmin də musiqisi də sözsüz digər filmin musiqilərinə baxmayaraq seçilməlidir. Çünki əvvəlki filmin musiqiləri Hans Zimmerə məxsus idi. Və bəstəkar da burada özünə məxsusluğu ilə seçilir. Və ən çox da lead tema yadda qalan məqamlardan biri odur ki, bəstəkar sanki özü istəyəkdən John Williams'ın Star Wars mövzusunun bənzərini istifadə edir. Və bu filmə də müəyyən qədər həqiqətən o musiqi və lead mövzu bir həyəcan və bir thriller abu havası ötürür. Və geniş elektron və həmçinin də simfonik orkestri vəhdəti daşıyır o musiqi ilə. İstər Spider-Man, istər Batman, bunlar ədalətsizliyə qarşı mübarizə aparan bir personajlardır. Batman əslində özü də bir oyundur. Batman filmi tam olaraq Mario Giacchino'nun yaradıcılığına xas olan bir filmdir. Çünki o
video oyunları çox xoşlayırdı, çox sevirdi və video oyunlara musiqilər yazırdı və onun gəlib tutalım Batmanə musiqi yazması, Meymunlar Planeti, orada bilirsiniz ki, o da bir kiçik bir franşizdir, bir neçə hissədən ibarətdir. Həmən o filmlərə musiqilər yazması qəhrəmanlarla, xeyirlə şər qüvvələr arasında mübarizəni əks etdirir. Oyunda əslində iki tərəf var, hərdən onların biri xeyir olur, biri şər olur, yaxud da ikisi də sadəcə rəqibdirlər və ona mübarizə aparmalıdırlar. Və bu filmlərdə də Michael Giacchino əslində video oyunlara xas olan yanaşmanı nümayiş etdirir. Bugün də dünyanın top bəstəkarlarından biri, istər Qızıl Qlobus, istər Oscar sahibi, istər Emmy və digər mükafatların sahibidir. Amerika Birləşmiş Ştatları kinosunun mainstream istiqamətində bir xətt var. Milli qəhrəman xətti. Bax, hörümçək adamdır, Batman-dir, Superman-dir. Bunlar artıq bir kulta çevrilir. Və Batman-də o qara qiyafəsi, Emmy filanı, Spider-Man-ın musiqisi daha gəncdir sanki. Çünki o personaj özü gəncdir. Batman də gəncdir, amma Batman-də bir ağırlıq var. Batman o qara libası geyinir və ədalətsizliyə məruz qalmış insanların yanında olur, onları qoruyur, protect eləyir, necə deyərlər və bütün film boyu biz o əzəməti duyuruq. Michael Giacchino'nun Batman'i əzəmətli göstərməsini duyuruq. Əgər Spider-Man'də daha çox dinamiklik varsa, Batman'da bu dinamiklik həm də bir əzəmətdir. Batman'in sonuncu hissələrindən biri 2022-ci ildə təqdim olundu. Orada həmin o oğlanın, heç kəs onun Batman olduğunu bilmir. Real həyatda və Batman qiyafəsində olan personaj əslində eyni adamdır. Bunu tamaşaçı bilir. Amma musiqi fərqli leitmotivlərdə verilir. Musiqi leitmotivləri fərqlidir. Bəstəkar filmdən filmə dəyişikən, axıcı melodiya malik olan musiqilər yazmaqla yanaşı, o eyni zamanda ilkin başladığı oyunlar üçün yaratdığı musiqidən də vaz keçməmiş, vaxt tapdıqsa bu janra da dönərək bu sahədə çalışmış. Yura dövrünün sülhü filminə musiqini Michael Giacchino 10 gün ərzində Londonda Abbey Road studiyasında yazmışdı. John Williams'ın Yura dövrünün orijinal soundtrack-ı da burada istifadə olunub. Filmdə Michael Giacchino bəzi hallarda əvvəlki filmlərinin də musiqi fraqmentlərindən istifadə etmişdir. Filmdə musiqinin hansı yerlərdə olması deyil, hansı yerdə olmamasıdır. Bir çox filmlərdə musiqinin harda gəldi istifadəsi bir tendensiya halını alıb. Bu hekayəni nəql eləməyin yaxşı forması deyil. 2019-cu ildə Mondo Records-da Michael Giacchino'nun mahnıda hekayə kimi təsvir edilən Nouvelle Modernica Orkestri ilə orijinal musiqisindən ibarət ilk LP albomu Trilogy Vol. 1 buraxıldı. Michael Giacchino Los Angeles'da təhsilin məsləhət şurasının üzvü. Hal-hazırda Hollywoodda ən çox filmlərə musiqi yazan bəstəkarlardan biri kimi öz imicini qoruyub saxlamaqdadır. Bəstəkar durmadan fərqli yöntəmlərdə çalışır, həm rejissor olaraq, həm ssenarist olaraq, həm bəstəkar olaraq. Çünki özü vurğuladığı qədər uşaqlıqdan tək musiqiyə yox, ümumiyyətcə sinema aləmində baş verən o gözəlliklərə və o möcüzəyə aşıq olmuşdur və indi də o həyatı yaşamağa doğru da davam edir. Michael Giacchino nəhəng dünya rejissorlarının hisslərini ritm və musiqiyə çevirən sehirbaz bəstəkarlardan biridir. Bu bəstəkar kimi çalışdığı filmlərin kulta çevrilməsində məhz
musiqinin də çox böyük əhəmiyyəti var. Michael Giacchino 2022-ci ildə Marvel studiyasının ilk xüsusi təqdimatı olan Werewolf by Night-ı idarə etdi. Musiqi və kino xadimləri, Michael Giacchino musiqisi müasir dövrün avantqard musiqisidir, deyirlər.